Salam izləyicilər. Deməli, gördüyünüz avtomobil Ford Fusion'dur. Bunu müştərimiz var, onun üçün oynayacağıq inşallah. 2500-ə qədər, 2500-ə qədər bunu oynamağı təklif eləmişəm müştərimizə. Ki çox böyük bir zədəsi də yoxdur, yüngül zədəsi var. Bakovin də, Langeron da hamısı yerindədir. İndi inşallah 2450 verdik. Görək 2500-ə qədər məsləhətdir oynamaq. Yürüyüş məsafəsi də azdır, zədəsi də çox yüngüldür. 2500. 2500 verdik, görək. Yəni çox bir xərci yoxdur, airbaglar da atmayıb. Yəni təmirdə çox ucuz başa gələcək bir şeydir. Bizdə. Bəli. Müştərimizə xeyirli uğurlu olsun. Canlı yayında udduq. Deməli, xidmətimizdə ən çox özəllik ondan ibarətdir ki, həm düşük büdcə ilə, yəni aşağı büdcə ilə oynayırıq, müştəridən ofis haqqını azalırıq və plus da ki, ikinci üstün cəhətimiz odur ki, bizim yol pulu, yəni bunların ştatlara görə gəlmək qiymətləri dəyişir. Biz də onu ən aşağı qiymətlə hesablayırıq. Və bundan əlavə olaraq bu avtomobili, gördüyünüz avtomobili gömrük məntəqəsinə qədər sağ-salamatçılıqla çatdırırıq. Təbii ki, zəmanətlə və gömrükdə də evakuator üstünə qoyuruq, götürürük, gətiririk öz servisimizə. Yəni heç bir yerdə getməyimizə ehtiyac yoxdur. Avtomobilin bütün təmirini də eləyirik. Bax bu səhifədə gördüyünüz, baxın, bu açarı görürsüz. Bax bu açarı sizə biz tam ideal vəziyyətdə, bu vuruq vəziyyətində yox, tam ideal vəziyyətdə təhvil veririk sizə. Həm buradan qabaq düşürsünüz, həm də ki, heç yerə getməyə ehtiyac yoxdur. Bütün hər bir şey bir arada. Təşəkkürlər, izləmədə qalın.